Bismillahirrahmanirrahim. Esselamu aleyke ya Fatimete Zehra. Esselamu aleyke ya Binte Resulillah. Esselamu aleyke eyyetuha siddiqetu şehide. Esselamu aleyke ya ceddetel eimmetil ma'sumin aleyhimusselam. Aziz ilahi hayat verilişinin hürmetli tamaşaçıları, her vaxtınız xeyir olsun. Bugün Səhər Televiziya kanalı ümumiyyətlə verilişlerin bir çoxunu Hazreti Fatıma Salamullah Aleyha barəsində danışmaq üçün qərar verib. Və əlbəttə ki, belə olmalıdır. Həqiqətən, bugün o xanımın şəhadət günü, o məzlumə xanımın şəhadət günüdür ki, bizim üçün, şiələr üçün çox əzizdir, həmişə ürəyimizdə yaşayıb. O, böyük xanımın həmişə yadını və xatirəsini əziz tutmuşuq. Bu əhəmiyyət bir də ona görədir ki, o xanım imamların cəddəsidir. Və həqiqətən necə ki, Qur'an-ı Kerimdə də surə vardır o xanımın şəni və mənziləti barəsində Kovsər surəsi nazil olubdur. O xanım Kovsərdir və onun sülbündən və Hazreti İmam Ali əleyhissalamın sülbündən risalət imamət formunda və imamət şəklində davam edib. Bir daha bu günü sizin üçün təsliyyət deyirəm, ümid edirəm ki, bütün mərasimlərdə iştirak edibsiniz. Bu xanımın yad xatirəsi üçün əziz tutulan mərasimlərdə huzurunuz olubdur. Ümid edirəm, Allah hamımızdan qəbul eləsin və inşallah biz də ilahi həyat verilişində həm çalışacaq ki, bir az o xanımın mənziləti və şəni və məqamı haqqında danışaq. Həm də inşallah ki, eləyə bilək bir neçə şəri sual sizin üçün bu verilişdə cavabını təqdim edək. Bugünkü qonağımız yenə Cənab-ı Hüccətül İslam Həbib Muhammed Necaddır. Acaba çox təşəkkür edirəm huzurunuza və sizə də baş sağlığı verirəm. Salam. Günə görə həqiqətən bugün hamı üçün çox ağır bir gündür. Ümumiyyətlə, İslam tarixində çox ağır bir yad xatirədir. Çünki Peyğəmbərin çox bir az müddət vəfat etdiyindən sonra təqribən 75 gün və bir rəvayətə görə də 95 gün sonra bu böyük və dözülməz hadisə baş verir və bütün müsəlmanlara çox acınacaqlı bir xatirə tarixdə yaranır. Hərçənd ki, Hazreti Fatimə Salamullah Əleyhanın şəhadəti ilə o həzrətin xeyir-bərəkəti sönmür. Bəlkə daha artıq imamlar o həzrətin fəzilətindən danışırlar və imamların vasitəsilə bu xeyir və bərəkət ki, Allah tərəfindən müqəddər olub, davam edir. Mən xahiş edirəm sizdən bugün verilişin əvvəlində bu barədə danışasınız. Sonra inşallah verilişə aid suallar da vardır. Şəri suallar, onları sizdən soruşacaq, cavabını eşidək. Xahiş edirəm. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Mən də təsliyyət ərz edirəm bu şəhadət gününü. Hazreti Zəhra Salamullah Əleyhanın şəhadəti günüdür. Və əziz mümin və bacı qardaşlar, mümin təqvalı bacı qardaşlarımıza da həm salam ərz edirəm və həm baş sağlığı deyirəm inşallah ki, eləyə bilək bu böyük şəxsiyyəti tanıyaq və onun yolunu davam edək. İnşallah. Hazreti Zəhranın barəsindəki danışırıq və bir şəxsi ki, adını hal-hazırda Hazreti Məryəmlə barabar dünyada seçirlər və özlərinə qadınlar ad qoyurlar və demək olar dünyada ən çox işlənilmiş adlardan biri və seçilmiş adlardan biri Fatimə adıdır. Bu şəxsin 18 il ömrü olub. Bəli. Biz diqqət eləməliyik ki, bu az ömrüdə, hal-hazırda 18 yaşında olan gənc qızları və ya
kadınları nəzərdə alaq. Təəssüflə o qədər ki, Hz. Zəhradan o məsuliyyət hissi cəmiyyətə nisbət hiss olunur. Çoxları heç hələ ailə təşkil ver məxlığə hətta çoxları fikir vermir və belə fikirləşirlər ki, hələ tezdir və cavandılar və gərək yaşları bundan da çox olsun. Vəli Hz. Zəhra 18 yaşında 4 uşaq dünyaya gətirmişdi. Ki bu şəxsiyyətlər dünyada hal-hazırda yenə də parlaq bir şəxsiyyətlərdilər. Hz. İmam Həsən əleyhissalam, İmam Hüseyn əleyhissalam, Hz. Zeynəb və Ümmü Kulsum. Bu şəxsiyyət, bu 18 yaşında insan öz zamanında da əzəmətli bir şəxsiyyət olub. Yəni, vaxtı ki, gedir və sahabənin qarşısında xutbə oxuyur, biz görürük ki, tarixdə belə deyil ki, deyərlər, bu cavan qız kimdir gəlib, məsələn, bu böyük sahabələrə, Peyğəmbərin böyük sahabələrinin qarşısında danışır. Beləncə bir heç vaxt qarşılamadılar söhbətini. Bəlkə çox əzəmətlə və hörmətlə qarşıladılar və çoxları da o söhbətdən sonra, o xutbədən sonra üzr istədilər və öz səhvlərinə özləri iqrar elədilər. Amma bundan belə xub siyasət və başqa məsələlər öz bilirsiniz, xilafət, hükumət özünün bir xas şəraiti var və insanlar ümumiyyətlə qudrətə nisbət xas bir nəzərləri var. Hz. Zəhra o məruf xutbəsində o qədər gözəl tarixə işarə edib ki, hər kəs oxuyur, hiss edir bir insandır ki, tarixi yaşayıb, nə tarixi oxuyub. Və vaxtı ki, dinə işarə edir və dinin barəsində söhbət edir və Peyğəmbər Əkrəmin şəxsiyyəti barəsində söhbət edir, elə bil ki, Hz. Əli əleyhissalamdır ki, dayanıb və istəyir xutbə desin. Çünki bilirsiniz, Hz. Əli əleyhissalam söhbətdə və xitabədə ərəb içində adlı bir şəxsiyyət idi. Şayət bu gecə eləyə bilməyək bu söhbətlərin çoxundan bəhrələnək, amma mən bir qısaca Həzrəti Zəhra salamullahi əleyhanın şəxsiyyətini də eləyə bilə bizə görsə də mən biraz o xutbəsindən bir cümlə oxuyaram və bir də vəsiyyətindən bir qismətini əgər eləyə bilsə fürsətimiz olsa mümin bazı qardaşlarımın xidmətini oxuyum. Həzrəti Fatimiyyə Zəhra salamullahi əleyha xutbəsində bir hissəsində Allahın bu vacib elədiyi əhkamın barəsində və onun fəlsəfəsini buyurur. Buyurur ki, Cəaləllah əl-imanə tətihirən ləkum minəşşirk. Allah özünə iman gətirməkliği insanlar üçün vacib elədi, nəinki özünə xatir. Bəlkə insanlar üçün ki, müşrik olmasınlar və hərəsi bir tərəfə yayılmasınlar. Hərə bir inamı olmasın. Bəlkə vəhdət və birlik dünyaya hakim olsun. Və səlatə tənzihən ləkum minəl kibr. Namazı insanlara vacib elədi, çün bilirdi insanlar əgər Allahın qarşısında mütəvazi olmasalar, bu insanlar qurur və təkəbbür bahis olar ki, yerdə çoxlu fəsad edərlər. Onların kibridən və təkəbbürdən nəcat tapması üçün namazı vacib elədi. Və zəkatə təzkiyyətən linnəfs və nimaən firrizq. Zəkatı vacib elədi insanlar üçün ki, öz malından bir pul ayırsın. Xums kimi, zəkat kimi vacib elədi. Buna görə ki, insan öz içərisində olan tamahkarlığı dərman etsin və dünya malına tamahkar olmasın. Çünki bilirsiniz, yer üzündə nə qədər təcavüzkarlıq var və nə qədər insanlar bir-birinə zülm elir bu tamahdan asılıdır. Və nimaən və firrizq. Bir də ki, istədi bu zəkat bahis olan ruziləri artırılır. Və siyamə təsbitən lil-ixlas. Orucu vacib elədi ta insanlar
öz aralarında, öz ürəklərində sabit eləsinlər özlərinə ki, doğrudan Allaha görə ibadət edirlər ya yox. Çünki bəzi adam özü şək edir. Görəsən, mən özgələrə görə ibadət edirəm ya Allaha görə ibadət edirəm. Oruc bunu görsədər. Çünki oruc bir şeydir ki, adam riyakar adam eləyə bilər, yesin, heç kəsə də deməsin. Amma özü öz arasında orucu tutanda bilir ki, doğrudan Allahın bəndəsi deyə bəndəsi deyil. Vəl həccə təşyidən lətdin. Buyurur ki, həccı də buna görə Allah vacib elədi ki, bu müminlər yığışsınlar bir yerə, əzəməti görsünlər, ürəkləri bərkisin dinlərinə ki, az deyirlər Allaha ibadət eləyənlər və iman gətirənlər. Bu bir hissəydir ki, bizim verilişə aid oxudunuz, həqiqətən Allahın qoyduğu qanun, qaydalar nə gözəl Həzrəti Fatimə sallallahu əleyhənin sözlərində, kəlamlarında öz əksini tapıbdır ki, bizim hamısı öz məsləhət və xeyrimiz və səadətimiz üçün bunlar göndərilibdir. Çox təşəkkür edirəm, istifadə apardıq. İcazə versəz, bugünkü verilişimizin birinci sualına baxaq. Başqa ölkələrin alimlərinə, onların yanına getmək mümkün olmasa belə, təqlid etmək düzgündürmü? Hətta keçən verilişlərimizin birində siz danışdınız ki, istiad məsələsi çox belə geniş bir elmə, əhatəyə lazımdır bir insana, bir alimə ki, o mərhəliyə çatan. Ondan da sonra mərcəyə təqlid olmaq uzun illər çəkir. Bunun nəticəsi də belə olar ki, müştəhidlər yəqin ki, sayları çox az olur. Müasir dövrdə də bilirsiniz ki, yəqin ki, İranda, bəlkə də bir Nəcəfdə çox az müştəhidlər risalələri var. Əziz qardaşımız sual edib ki, İslami ölkələrdən, indi Azərbaycan olsun, başqa ölkələrdən ayrı ölkələrin mərcəyinə təqlid etməyin hökmü nədir? Çox yaxşı idi ki, dünyada hər bir ölkədə bir mərcəyə təqlid olaydı və hövzələr o qədər qəbi olaydı hər ölkədə ki, eləyə bilərdi müctəhid tərbiyyət və yetişdi. Amma təəssüflər olsun ki, yüzlər neçə qərnidir ki, nişan belədir ki, Nəcəf və Qumdan sonra başqa bir yerdə bizim elm mərkəzi yoxumuzdur ki, eləyə bilər müctəhid tərbiyyət eləyə. Bəli. Və dünyanın hər bir yerindən ancaq ya Qumda olan müctəhidlərə və ya Nəcəfdə olan müctəhidlərə təqlid edirlər. Və lazım deyil ki, insan bir müctəhidə təqlid etməyində hətmən hər sualını elə müctəhidin özünü gedib tapa, özündən sual edə. Bəlkə onun o risale-i əməliyyəsi var, tövzühül məsaili var. Ona əgər eləyə bilə ələ gətirə, ondan öz məsələlərini öyrənəcək və ya hal-hazırda hər bir müctəhidin saytı var internetdə və eləyə bilərlər internet vasitəsilə o müctəhidin fətvasını ələ gətirələr və ya inki öz şəhərlərində alimlərindən soruşalar və müctəhidin fətvasını əldə edələr. Acaba qısaca bilmirəm, xatirizdə olar ya yox, tarixdə bizim əlbəttə Azərbaycandan bir dənə Ordubadə adında böyük alim var ki, belə eşitmişəm ki, hətta İmam Xüveyni rəhmətullah əleyhi də onun dərs cələsəsindən bir müddət istifadə aparıb, bəhrə aparıb. İnşallah ki, müasir dövrdə Azərbaycan tələbələri də çalışalar. İnşallah. Böyük elmi və həm də əxlaqi və dini mərtəbələrə çatalar. Əlbəttə, onlar da elə istəyələr. O müstəhidlikdə qalalar və elmlərə həmişə təzə ola, məcbur olurlar Qumda qalsınlar və Qumdan çıxmasınlar. Əlbəttə, İslamda ümumiyyətlə sərhəd məsələsi yoxdur. Biz Quranda da sərhəd. Elmdə əslən sərhəd yoxdur. Sərhəd yoxdur. Elm sahəsidir bəli. Yaxşı, ikinci suala icazə versəz. Bəli, xoşu.
müstəhid və təqlid mərcəyinə şərt hesab olunan ədalət, zəiflik və şiddətli olmaq baxımından imam cəmaatlarda şərt hesab olunan ədalətdən fərqlənirmi? Bəli, məsidlərdəki namaz qılınır imam cəmaatin şərtlərindən biri budur ki, ədalətli olmalıdır. Amma mərcəyi təqlid barəsində də belə bir şərt var. İstəyirlər, görürlər, bu ədalət, o ədalətlə eyni miqdarda olmalıdır, yoxsa fərqi var? Əsasən, ədalət, bilirsiniz ki, hər bir işdə şərtidir, amma hər işin ədaləti fərqlidir başqa işlə və məsələn, bir nəfər istəyir qəzavət eləyə, onda ədalət şərt olunan həd, heç vaxt biz istəyirik, məsələn, bir yerdə alver eləyək, bir nəfərdən bir şey alaq, onda da istəyirik, adil olsun, bizə zülm eləməsin. Amma da ondan intizarımız çox-çox azdır, amma qazidən intizarımız çoxdur. Ədalət imam cəmaətdə bu qədərdir ki, əgər biz onun cüdalında namaz qılırıq, ondan günah görməsək və hiss eləməsək ki, böyük günahı əncam verir. Bunu biz, heç birimiz xəbərimiz olmasa, bu qədər kafidir ki, biz eləyə bilək, ona iqtida edək. Amma mərcəyi təqliddə gərək yəqinimiz ola ki, bu zalim deyil və bilək ki, ədaləti həqiqətən var. Yəni, iki məna var da, imam-ı cəmaətdə biz bu şeylə bilirik ki, xəbərimiz yoxdur, zülmündən kifayət edir. Amma imam müddətdə, mərcəyi təqliddə, gərək yəqin eləyək ədalətinə, yəni ehraz oluna onun ədaləti, şərt ki, müminlər təhqiq edəcəklər, adil insanlardan soruşacaqlar, alimlərdən soruşacaqlar, yəqin eləyəcəklər ki, bu müctəhid adil bir şəxsidir. İlləti də budur ki, mərcəyi təqlidin çoxlu vəzifələr var. Qəzavət də biridir. Hətta qəzavət deyilir mərcəyi təqlid. İnşallah bir ayrı fürsətdə biz o barədə daha artıq danışaq. Bəlkə bir müctəhidin məsuliyyətləri cəmiyyət içində nə mənədir? Acaba Sərab şəhərindən bir əziz tamaşaçı telefon xəttindədir. İşidək onun sualını görək, cavab nədir, sualı nədir? Bəli, əziz tamaşaçı, buyurun. Sərab şəhərindən əziz tamaşı tuturam. Təhsiliyyət ərz edirəm. Təhsiliyyət ərz edirəm. Şəhadəti xanım Fatimə Zəhran. Biz də həmçinin. Məhzəlizdən bir sualım vardı. O da budur ki, şəkki beyni namazı zəkəti sevvum və çağırırım. Vəxti ki, rükuda şəkk elədir ki, aya istidik qiyam eləyək, aya bu rəkət ələ rəkəti sevvumdir, ya rəkəti çağırırım. Bizim təklifimiz burada nə mənədir? Deyiniyə bildiriz. Çox məmnunam, müçəkkir. Təşəkkür edirəm, cavabınızı eşidərsiniz. Təşəkkür edirəm. Acaba şəkkiyyət məsələsi namazda çox ətraflıdır onun izahatı, amma bu... Bu məsələsində ki, bu üç ilə dörd arasında şəkkidir. Yəni, əgər ruku halındadır, namazının rukusunu əncam verəcək, səcdələrini əncam verəcək və namazını qurtaracaq. Yəni, bu binasını qoyacaqdır ki, dördüncü rəkətiymiş. Elə ki, qutuldur, ondan sonra durub bir rəkət ehtiyat namazı qılacaq. Ehtiyat namazının da nə cür qılmasını risaləyə baxsınlar və öyrənsinlər. Ancaq da mən sadəcə deyirəm, bir həmd fəqət deyib, təkbirətül ehramdan sonra və rüku və səcdə edib təşəhhüs salamı verəcək və bu ehtiyat namazı qılacaq. Bu cür bir şəxs müstəhəbbidir ki, iki dənə də səcdə isə etsin, vəlbiləsinə vacib deyil səcdə isə. Çox təşəkkür edirəm, əziz tamaşaçılar. Bizim ünvanlarımız, əlaqə vasitələrimiz, telefon nümrələrimiz, e-maillərimiz ekranda sizə göstərilir. Əlbəttə ki, eləyə bilərsiniz müxtəlif yollarla, məktub şəkilində, yaxud telefon vasitəsilə və yaxud SMS vasitəsilə bizdən əlaqə yaradasınız və suallarınızı bizə çatdırasınız. Hacı, icazə versiniz, bir ayrı sualı da eşidək və cavabını buyurun.
Suyun kür olmasında onun kür olmasını yəqin etmək vacibdirmi? Yoxsa məqsədimizə elə onun kür olması hesab etmək kifayətdir? Məsələn, qatarda və s. mövcud olan paltar yuyulan yerlərdəki su kimi. Hatta keçən verilişdə biz ətraflı danışdıq. Kür su nədir, bəli, az su nədir, cari su nədir, muzaf suyu izah elədiniz bizə. İndi deyilə bu kür suyu ki, mühüm sudur və onunla ehtiyacatı qaldırmaq rahatdır, nəcasəti tez həll eləmək olur. Çox elə bir rahat öz ibadi məsələlərini həll etmək mümkün olur. Bunun barəsində biz 100% əmin olmalıyıq, bir yerdəki istifadə edirik, poizdə, qatarda, başqa yerlərdə kür sudur, yaxud ümumiyyətlə fikrimizi qoymalıyıq ki, o kür sudur. Kür suyun ispatında risalələrdə deyiblər, ya gerək iki dənə adil şəhadət verir ki, bu kür sudur və ya insan özü yəqin edir ki, kür sudur. Amma hal-hazırdakı zamanımızda ki, ümumiyyətlə, böyük vəsilələrlə qatar kimi ki, istəyir 200 nəfər, 300 nəfər yer verilsin, onların ehtiyacı Hı. olan suyu rəf eləsin. Yəqin ki, kür suyundan azla eləyə bilməz cəmaatın ehtiyacını rəf eləyə. Ümumiyyətlə olan suları kürdür və kürdən az deyil. Hı. Amma əgər insan yəqin eləyə ya şək eləyə ki, kür su deyil, onda təhqiq eləməlidir və yəqinə çatmalıdır. Bəli, bənasını qoymalıdır ki, az sudur və o cür istifadə eləməlidir. Çox yaxşı, əziz tamaşaçılar. Ünvanımızı yenə də müşahidə edirsiniz. Ekranda sizin suallarınızı gözləyirik verilişdə. Hacıva təşəkkür edirəm. Bugün də suallarımıza izah etdiniz. Həmçinin söhbətlərinizdən istifadə elədik. Gələn verilişə də hamınızı, əziz tamaşaçılar, mehriban və mütəala Allah'a tapşırıram. Sağ qalın.